Valideynlərin daim o övladın tərbiyəsində artıq özləri üçün bir proqram hazırlaması vacib olur. Körpəyə daim Qur'an dinlətiləcək. Onun eşitdiyi kəlmələr Allahın kəlmələri olacaq. Zikir və dualar olacaq inşallah. Və daim başının üstündə gözəl dualardan, Qur'an ayələrindən onu yatızdırarkən oxumalıdır. Məsəl üçün bizdə deyir ki, ana övladının başı üstündə la ilahe çalırdı. Və heç kəs də bilmir ki, bu la ilahe nədir deyə. O qədər dəyişdirib. La ilahe sözünün əsl mənası, la ilahe sözünün əsl mənası la ilahe illallah deməkdir. Yəni o qədər dilimizdə dəyişilib ki, la ilahe illallah, la ilahe illallah, la ilahe belə çevrilib, la ilaheyə çevrilib. Hamı da la ilahe, la ilahe, la ilahe deyə. Amma müminət nənələrimiz, mömin kişilər, yəni uşağı yatızdırarkən onlar la ilahe illallah deyə yatızdırardılar. Allahın ayələrini oxuyardılar onların üzərində.